Türkiyə Azərbaycanın Su-25 qırıcılarını ağıllı bomba və raketlərlə təchiz edəcək. Bu, Azərbaycanın Müdafiə Naziri ilə Türkiyənin TUSAŞ şirkəti arasında Su-25 modernləşdirmə layihəsi müqaviləsini imzalaması sayəsində baş tutacaq. İmzalama mərasimi AYDF 2023 16-cı Beynəlxalq Müdafiə Sənayesi sərgisi çərçivəsində keçirilib. Əsas məqsəd Azərbaycan Hərbi Hava Qüvvələrinin istifadəsində olan təyyarələrə Türkiyə istehsalı olan ağıllı bomba və raketlərin inteqrasiyası və onların avionik modernləşdirmə fəaliyyətinin həyata keçirilməsidir.